Prezident İlham Əliyevin iyulun 28-də Azərbaycanda elm və təhsil sahəsində idarəetmənin təkmilləşdirilməsi ilə bağlı bəzi tədbirlər haqqında imzaladığı fərmana əsasən Azərbaycan Milli Elmlər Akademiyasının Milli Azərbaycan Tarixi Muzeyi Mədəniyyət Nazirliyinin tabeliyinə verilib. Muzeyin əsas fəaliyyət istiqaməti Azərbaycan tarixinin tanıdılması, təbliği, ona dair eksponatların nümayişi, habelə tariximizin müxtəlif problemlərinin tədqiqidir. Milli Azərbaycan Tarixi Muzeyi həm mədəni maarif, həm də elmi tədqiqat müəssisəsidir. Ölkə başçısının müvafiq sərəncamına görə bu il dövlət investisiya fondundan ayrılan vəsait hesabına muzeyin tamamilə yeni, müasir standartlara uyğun ekspozisiyasının qurulması nəzərdə tutulur. Muzeyin bu sərgi ekspozisiya planını qurmuşuq, nümayiş olunacaq eksponatları artıq seçmişik. İndi bu prosedur artıq bitəndən sonra, tender proseduru bitəndən sonra çox güman ki, bu ilin sonuna qədər artıq yeni ekspozisiyanın qurulmasına başlanılacaq. Amma bizim tam fəaliyyət göstərən ekspozisiyamızın olmamasına baxmayaraq, muzey öz fəaliyyətini dayandırmır. Müxtəlif sərgilərlə yenə də ziyarətçiləri deməli cəlb edir. Hal-hazırda bax bizim burada dayandığımız sərgi Nizami və Azərbaycan Atabəyləri dövlətinin tarixinə həsr olunan sərgidir. Eyni zamanda bizdə hal-hazırda fəaliyyət göstərir Azərbaycanın dekorativ silahları 16-19-cu əsrlər silahlarından ibarət sərgi. Bir də bizim muzeydə Qarabağın tarixinə aid saxlanılan unikal eksponatlardan ibarət sərgi. Milli Azərbaycan Tarixi Muzeyinin icraçı direktoru Fərhad Cabbarov rəhbərlik etdiyi müəssisənin Mədəniyyət Nazirliyinin balansını keçiddən sonra da profilinin dəyişməz qalacağına ümid edir. Bizim muzey bir qədər fərqli muzeydir. Həm özünün o eksponatlarının sayına görə, həm ölkənin ilk ən böyük muzey olduğuna görə və biz ümid edirik ki, Mədəniyyət Nazirliyi ilə biz sıx əməkdaşlıq edib muzeyi bundan sonra daha da inkişaf etdirəcəyik. Həm də biz nəzərə alsaq ki, son illər Azərbaycanda muzey işi sahəsində ciddi irəliləyişlər var. İstər Bakının mərkəzi muzeyləri, istər bizim bölgələrdəki muzeylərimizin inkişafında xeyli irəliləyişlər var və bu irəliləyişlərin hamısında əlbəttə ki, Mədəniyyət Nazirliyinin birbaşa rəhbərliyi altında həyata keçirilir, bütün bu işlər nəzarət altında keçirilir və biz ümid edirik ki, yəni bu diqqət bizim muzeyədə olacaq. Fərhad Cabbarov bildirdi ki, işğaldan azad edilən Azərbaycan torpaqlarında tədqiq edilərə öyrəniləcək xeyli sayda mədəniyyət nümunələri var. Şuşa qalasının açarları Azərbaycanda yalnız bizim muzeydə qorunub saxlanılır və yaxud da ki, 14-cü əsrə aid mis pul var, ilk dəfə olaraq Qarabağ sözü o pulun üzərində zərb olunub. O da bizim muzeydədir. Yəni, biz bu yolla təbliğ edirik. Amma sözsüz ki, biz gələcəkdə artıq bu Qarabağdakı infrastruktur layihələri başa çatandan sonra o bölgələrin tarixi ilə, tədqiqi ilə bağlı, arxeoloji irsinin öyrənilməsi ilə bağlı nəzərdə tutmuşuq, planımızda nəzərdə tutmuşuq bu işləri və mənə elə gəlir ki, bundan sonra artıq biz Mədəniyyət Nazirliyinin tərkibində daha sıx birgə bu işləri həyata keçirəcəyik. Muzeydə aparılan elmi tədqiqat işləri Azərbaycanda tarix elmini inkişaf etdirməklə yanaşı özünün başlıca vəzifəsini yerinə yetirir. Muzeyin simasını onun ekspozisiyasını formalaşdırır. Muzeydə xalqımızın özünə məxsus çoxəsirlik mədəniyyətinə və tarixinə şahidlik edir.